bir fazalı, bir yarım periyotlu düzlendirme sxemi. Bir fazalı, bir yarım periyotlu düzlendirme sxemi en sade sxemdir. Bir fazalı, bir yarım periyotlu düzlendirme sxemi bir fazalı transformatordan onun ikinci dolağına qoşulmuş ventildən və müxtəlif xarakterli aktiv, aktiv tutum xarakterli yüklərdən ibarətdir. Aktiv yükə işləyən bir fazalı, bir yarım periyotlu düzləndiricinin iş prinsipinə baxaq. Onun sxemi və zaman diaqramı aşağıdakı kimidir. Transformatorun birinci tərəf dolağı dəyişən gərginlik mənbəyinə qoşulduqda ikinci transformatorun ikinci dolağında sinsoidal elektrik hərəkət qüvvəti induksiyalanacaqdır. Transformatorun ikinci tərəf dolağının birinci yarım dalğasında 0 ilə P intervalında BD diodunun anoduna katoduna nəzərə müsbət potensial verildikdə VD diodu açılır. Yəni, dəyişən gərginlik düyünə sabit gərginliyə çevrilir. Düzlənmiş gərginlik birbaşa yük müqamətinə verilir və yükdən ilki cərəyanı axır. Bu zaman diaqramından da aydın görünür. Transformatorun ikinci dolağının mənfi yarım dalğasında yəni, P ilə 2P intervalında VD diodunun anodunda katoduna nəzərən mənfi potensial olduqda VD diodu açılmır. Yəni, dəyişən gərginlik sabit gərginliyə çevirmir. Yəni, üçdən cərəyan axmır. Bu zaman VD dioduna transformatorun ikinci dolağındakı gərginliyə bərabər əks gərginlik tədbiq edilir. Bu zaman diaqramından da aydın görünür. Yəni ki, gərginliyin müsbət yarım dalğalarında ventil açılır, yükdən cərəyan keçirir, yəni dəyişən gərginlik düyünə sabit gərginliyə çevirir. Mənfi yarım dalğasında isə
vintil açılmır, dəyişən gərginlik sabit gərginə çevirmir, yükdən cərəyan axmır. Period ərzində düzlənmiş gərginliyin orta qiyməti. O yük orta bərabərdir. 0,45 U2. Burada U2 bərabərdir. 2,22 U3 orta. Yəni transformatorun ikinci dolağındakı gərginliyin təsir edici qiyməti düzlənmiş gərginliyin qiymətindən 2,22 dəfə böyükdür. Period ərzində düzlənmiş cərəyanın orta qiyməti I3 orta bərabərdir. 0,1318 I2M. Sxemin işindən görünürdü ki, mənfi transformatorun ikinci dolağının mənfi yarım dalğasında vintil açılır, ona eş gərginlik tətbiq olunur. Bu zaman eş gərginlik transformatorun ikinci dolağındakı gərginliyin amplitud qiymətinə bərabər olur. U x bərabərdir U 2M, o da bərabərdir pi U 3 orta, o da bərabərdir pi'nin qiyməti 3,14 U 3 ortaya. Əgər düzlənmiş gərginliyin əyrisini Fourier sırasına ayırsaq, Fourier istənilən harmonikanın amplitud qiymətini almaq olar. Əsas harmonika ən böyük qiymətə malikdir. O 0 1M bərabərdir, 1,57 U3 orta. Birinci harmonikaya görə bir fazal düzləndirmə sxeminin K döyünmə əmsalı bərabərdir, 1,57. Bir fazalı bir yarım periodlu düzləndirmə sxeminin nisbət xüsusiyyəti ondan ibarətdir ki, sxem sadədir, orada elementlərin sayı azdır, transformatorsuz işləyə bilməsidir. Mənfi xüsusiyyətləri isə transformatorun əlavə maqnitlənməsidir, döyünmə əmsalının böyük olmasıdır, cərəyan, düzlənmiş cərəyan və gərginliyin qiymətinin kiçik olmasıdır.